addımla başlayır. Yaxşı başlanğıc yarı yarıya qələbədir. Elimsiz praktikaya aludə olan adam gəmini sükansız və kompassız idarə eləmək istəyən kapitana bənzər. O hara üzdüyünü özü də bilməz. Leonardo da Vinci. Gəl, gəlinci, Valeh buradadır. Salam, Valeh, necəsən? Salam, salam. Bugünkü mövzumuz nə haqdadır? Bugünkü mövzumuz komandamızla birlikdə hazırladığımız hava kirliliyinin qarşısını almaq üçün proyektdir. Proyektimizin əsas məqsədi fabriklərdə və zavodlarda tullantı olaraq alınan karbon qazı emissiyasını azaltmaq və onu daha əlverişli bir yanacağa çevirmək. Dostlar, siz bilirdinizmi karbon qazı okeanda saxlanıla bilər? Belə ki, okeanlar karbon dövriyyəsində böyük rol oynayırlar. Karbon dioksidin atmosferdən udulması ilə qlobal istiləşmənin təsirləri yüngülləşir. Bu proses əsasən aşağıdakı mərhələlərdə baş verir. 1. Fiziki udma. Okeanın səthində karbon dioksid həll olur və okeanın soyuq hissələrində daha çox udulur. Çünki soyuq su qazları daha çox həll edir. 2. Bioloji nasos. Dəniz orqanizmləri, xüsusilə planktonlar, fotosintez yolu ilə karbon dioksidi udur və üzvi maddələrə çevirir. Bu orqanizmlər öləndə onların qalıqları okeanın dərinliyinə çökməyə başlayır və bu zaman karbon dərin sulara köçürülür. 3. Karbonat nasosu. Karbonat ionları okeanın mineralları ilə reaksiya verərək dəniz canlılarının, məsələn, mərcanların və midyaların qabıqlarının formalaşmasına səbəb olur. Səncə hava çirklənməsi nədən üzərə çıxır? Hava çirklənməsi bizim günlük rutinimizə görə yaratdığımız karbon parmaq izi və fabriklərdə, zavodlarda istehsal olunan yanacaqların nəticəsində alınan qazlardır. Sən bizim üçün bu günü nə təqdim edəcəksən? Bugünkü proyektimiz bizim özümüzün hazırladığı bir alətdir, hansı ki havadakı karbon qazını daha əlverişli bir yanacağa, format adlanan bir yanacağa çevirir, hansı ki istixana qazlarının azalmasında xeyli kömək ola bilər. Daha ətraflı bizə başa sala bilərsən? Ətraflı izah etmək üçün hazırladığımız slaydı göstərə bilərəm. Təqdimatda gördüyünüz kimi son illərdə milyardlarla ton karbon qazı emissiyası olunur və bunu azaltmaq üçün hal-hazırda istifadə olunan ənənəvi üsullar kifayət eləmir. Çünki bunların istifadəsi üçün xeyli pul ayrılır və yetərincə enerji istifadəsi olur. Buna görə də bizim üsulumuz bir karbonat elektrolizi sayəsində karbon qazını havadan ayıraraq bunu hal-hazırda istifadə edəcəyimiz və zərəri olmayan bir yanacağa çeviririk. Bunu istifadə eləmək üçün də laboratoriyada işçiləri tutmaq və bunun üçün istifadə olunan enerji yetərincə mülayimdir. Yəni, istifadə elədiyimiz enerji aldığımız enerjinin kompensasiya eləməyəcək. Bunun avantajları olaraq isə sayabiləcəyimiz şeylər enerjinin səmərəli şəkildə istifadəsi, bunu daha yüksək miqyasda istifadə eləməyin asan olması və fabriklərdə bunu istifadə eləməyin hər hansı bir zərəri olmaması və geniş olaraq bunun istifadəsinin 96% karbon səmərəliyinə yol açmasıdır. Və buradan aldığımız yanacaq, format adlanan yanacaq isə bir çox səbəblə istifadə oluna bilər. Evləri isitmək üçün və ya hər hansı bir cihazların yanacağı olaraq istifadə oluna bilər. Bundan əlavə, kimyəvi laboratoriyalarda maddə olaraq araşdırmalara tövbə verə bilər. Bizim başqa fikrimiz odur ki, enerji israfını minimuma indirmək üçün bərpa oluna bilən enerjilərdən istifadə edək. Külək türbinidir, solar panellərdir və su dəyirmanlarıdır. Vali, bəs sən ənənəvi üsullar dedikdə nəyi nəzərdə tutursan? Ənənəvi üsullar dedikdə hal-hazırda industriyada istifadə olunan karbon qazını donduraraq tutmaq və ya digər şəkildə əldə etmək, məsəl üçün, hal-hazırda ən çox istifadə olunan yol karbon qazını okeanda həll etməkdir. Bunun sayəsində əslində okeanlar kirlənsə də bunlar şirkətləri mane olmur. Onlar karbon qazını havaya buraxmaq yerinə okeanda saxlamağa üstünlük verirlər. Bəs biz uşaqlar təbiəti qorumaq üçün hansı üsullardan istifadə edə bilərik?
Təbii ki, biz uşaqların edə biləcəyi şeylər limitlidir. Buna əlavə olaraq günlük rutinlərimizi dəyişdirə bilərik. Məsələn, su israfını azaltmaq üçün əllərimizi yuyarkən və ya dişlərimizi fırçalarkən suyu bağlaya bilərik. Və küçələrə, həyətə zibilləri atmaq dayandıra bilərik. Bunun əlavə biz uşaqlar üçün aksiyalar təşkil oluna bilər, ağac əkmək və s. Əlavə olaraq biz komandamızla birlikdə bir video hazırlamışıq. İnanıram ki, bu video sizin suallarınızı cavab verəcək. Karbondioksit səviyyəsi rekord hədə çatır. İqlim dəyişikliyini sürətləndirir və planetimizi təhlükə altına alır. İllərdir bu qaz tutmaq və gələcəyimizi qorumaq yollarını axtardıq. Bəs yalnız onu tutmaqla kifayətlənməsək, bəlkə bu qazı enerji mənbəyinə çevirib, problemi həllə çevirə bilərik. Hər il fabriklər və zavodlar milyardlarla ton karbondioksiti atmosferi buraxır. Bu da qlobal temperaturun artmasına, dənizlərin səviyyəsinin yüksəlməsinə və şiddətli hava şəraitinə səbəb olur. Mövcud texnologiyalar karbondioksidi tutub yer altında saxlar. Lakin bu onu tulantı olaraq saxlar. Bikarbonat elektroliz texnologiyası isə karbondioksidi təkcə tutmaqla qalmayıb, onu daha səmərəli şəkildə çevirməyi təklif edir. Təsəvvür edin ki, karbondioksid təkcə toplanmır, həm də faydalı bir şey çevirir. Karbonat elektroliz texnologiyası sayəsində karbondioksid formata çevrilə bilər. Karbon tulantıları ilə bağlı çalışmalar böyükdür. Lakin bikarbonat elektroliz texnologiyası ilə karbondioksidin formata çevrilməsi bizə yalnız tulantıları azaltmağa deyil, həm də enerjiyə baxışımızı yenidən formalaşdırmağa imkan verir. Təsadüfi kəşfləri yalnız hazırlığı olan insanlar edir. Blaise Pascal. Bundan əlavə digər sinif yoldaşlarımın da hazırladığı proyektlər var. İndi isə layihəmizin davamını sinif yoldaşım Şəbnəm izah edəcək. Vali, bizə bu dəyərli məlumatları verdiyin üçün təşəkkür edirik. Salam, İnci İbrahim, necəsiz? Yaxşı, sən? Mən də yaxşıyam. Mən bugün sizə iqlim dəyişikliyi layihəsini təqdim edəcəm. Bu layihənin hazırlanmasında əsas məqsədimiz Kür çay sahilində və oxşar problemlərlə üzləşən digər regionlardan, su daşqınlarından və enerji çevrilmələrindən səmərəli şəkildə istifadə etməkdir. İqlim dəyişikliyi deyəndə nə nəzərdə tutulur? Havanın isinməsi, daşqınlar, buzların əriməsi və bu kimi başqa hadisələr. İqlim dəyişikliyi qarşısı çətin alınan və geri dönüşü olmayan hadisələrə səbəb olur. Bunlardan biri də 2019-2020-ci illərdə baş verən Avstraliya meşə yanğınları idi. Yanğınlara Black Summer adı verilib. Bu yanğınlar nəticəsində milyonlarla hektar ərazi məhv oldu, milyardlarla heyvan öldü və minlərlə insan evsiz qaldı. Bəs bu hadisələrin qarşısını biz necə alırıq və necə istifadə edirik? Biz, məsələn, daşqınlar üçün bir sistem hazırlamışıq, hansında ki, daşqınlardan axan suyu götürür və sonra ambarlarda saxlayır. Sonra isə lazım olduqca ambarlardan olan suyu kənd təsərrüfatında işlənilir və bu da su qıtlığını, qida taşımazlığının qarşısını alır. Həmçinin bərpa olunmayan enerjinin istifadəsinin qarşısını da alır. Mən bununla bağlı video çox da hazırlamışam və bunu indi sizə təqdim etmək istəyirəm. Oyanın! Zərər realdır və indi də baş verir. Bərpa olunmayan enerji havamızı boğur, onun iqlim dəyişikliyinə verdiyi töhfə ekstremal daşqınlara təkan verir. Onların yolunda olan hər şey məhv edir, bir vaxtlar mümmi torpaqları çöllərə çevirir və bizi suyun uzaq bir yadaşa çevirdiyi dünyada qoyur. Hamısı ona görə ki, biz seçdik, asan yol, bərpa olunmayan enerji, kömür və neft yandırmaq və səmamızı çirkləndirmək. İndi etdiyimiz seçimlər dünyamızın düzəlməyinə, yapılmağa davam etməyinə qərar verəcək. Kür sahillərinə xoş gəlmişsiniz. Təbiət qüvvələrinin qovuşduğu yer, su, günəş, şığı və külək. Bu çay dünyanın bir çox başqa çayları kimi iqlim dəyişikliyinin ikili problemi ilə üzləşir. Yerli izmaları viran qoyan daşqınlardan tutmuş etibarlı enerji mənbələrinə artan tələbatə qədər. Bəs biz bu qüvvələri həyatımızı gücləndirmək üçün istifadə edə bilərik. Biz regionun daşqın və su qıtlığı ilə bağlı problemlərini həll etməklə yanaşı, Kürün təbii enerjisini təmiz,
dayanıklı elektrik enerjisini necə çevirə biləcəyimizə dair həllər təklif edirik. Su, günəş və külək enerjisini birləşdirərək zərərli bərpa olunmayan enerji mənbələrindən asılımızı azaldaraq bərpa olunan enerji sistemini yarada bilərik. Üstəlik, daşqınları fürsətə çevirməklə, onların azaldılması ilə iki tərəfli qazançlı həll etməklə yanaşı, zərər və su saçmazlığı uzun müddətli ərzaq təhlükəsini gücləndirən kənd təsərrüfatı üçün sabit su təchizatı təmin edirik. Çayın axan suyu su türbinlərinə istifadə edərək kinetik enerjini elektrik enerjisinə çevirir. Çay sahillərində və damlarda günəş panelləri günəşin parlaq gücünü tutur. Hətta yüngül küləklər də külək türbinləri vasitəsilə elektrik enerjisi istehsal edə bilir. Düzgün sərmayə və planlaşdırma ilə bu sistem oxşar problemlərlə üzləşən digər regionları da yayıla bilər. Təsiri dağılmazdır. Daha təmiz enerji, daha təhlükəsiz idmanlar və sabit su təchizatı. Həllin inklusivliyi ondan ibarətdir ki, yerli iş yerləri yaradır, enerji müstəqilliyini təşviq edir, qalıq yanacaqlardan asılılığı azaltmaqla ictimai sağlamlığı yaxşılaşdırır və dayanıqlı kənd təsərrüfatını dəstəkləyir. Və uşaqlar, biz bugünün problemlərini sabahın həll yollarına çevirərək daha yaxşı gələcək qura bilərik. Biz nə qədər balaca olsaq da gələcəyimiz böyükdür və biz yaxşı gələcəyimiz olmasını istəyiriksə, ekosistemimizi hər zaman qorumalıyıq. 2015-ci ildə 195 ölkə qlobal istiləşməni 2 dərəcə ilə məhdudlaşdırmaq məqsədi ilə Paris İqlim Sazişini imzaladı. Bu, iqlim dəyişikliyi ilə mübarizə aparmaq üçün görülən ən böyük beynəlxalq razılaşmalardan biridir. Saziş çərçivəsində ölkələr öz karbon emisiyasını azaltmaq üçün öhdəliklər götürdü və qlobal səyləri birləşdirdilər. Bu qlobal tədbirlərin davamı olaraq, bu il COP29 tədbir çərçivəsində dünya ölkələri ekologiya adına Bakıda bir araya gələcəklər. Fakt təsvir məqamında olan hadisədir. Dante Alighieri. Neftin də ekologiyaya zərər verə bildiyini bilirdin? Doğrudan, necə bir zərərlər var? Xəzər dənizdən çıxarılan zamanı qəza baş verərsə, bütün Xəzər dənizdə yayılaraq kirlədə bilər. Maraqlıdır. Salam dostlar. Salam. Bugünkü təqdimatınızda bizə nə təqdim edəcəksiniz? Biz bugünkü təqdimatımızda sizə neft və neft məhsullarının necə buxarlandığını və biz o buxarlamanın qarşısını necə alacağımızı təqdim edəcəyik. Və sizin bildiyiniz üzərə də Azərbaycan zəngi bir neft ölkəsidir və keçmiş zamanlardan bəri Azərbaycan neftin diyarı olaraq bilinmişdir. Məlum məsələdir ki, burada bir çox neftin çıxarma prosesləri baş verilir. Bizim proje isə bu proseslər zamanı neft və neft məhsullarının itkisinin qarşısını alınması üzrə əsaslanır. Bəs neftin buxarlanmasına mane olmasaq, nə kimi hadisələr baş verə bilər? Biz əgər neftin buxarlanmasına mane olmasaq, neft buxarlasa, əgər ekoloji həm də iqtisadi cəhətdən zərərə səbəb ola bilər. Bəs neftin buxarlanmasının qarşısını necə ala bilərik? Onun üçün xüsusi maddələr var. Bu maddələr polimer tərkibli səthi aktiv maddələr olmalıdır. Çünki bu maddələr neftə həll olmur və neftin üzərində nazik təbəqə əmələ gətirir və bu təbii ki, sayəsində neftin buxarlanmasının qarşısı alınır. Maraqlıdır. Maddəsi olduğunu deyəcəm. Deməli, biz istifadə etdiyimiz maddə polimer tərkibli maddədir. Bu maddəni biz neftə qatanda neftin buxarlanmasının qarşısına alınır. Polimer tərkibli maddə olaraq biz butadien strol kauçundan istifadə edirik. Butadien strol kauçunun nisbi kütləsi 12 min qramdır. Bunun butadien strol kauçuyla tolunun 2% məhlulunu hazırlayırıq. Daha sonra isə biz neftin kiçik fraksiyası olan heptandan istifadə edirik. Heptan və bu hazırladığımız 2% məhlulu bir-birinə qatırıq və bunları 20 dərəcə, 25 dərəcə, 30-35 dərəcədə qızdırdıqdan sonra görürük ki, bu maddənin üzərində bir örtük əmələ gəlir. Bu örtük buxarlanmanın qarşısına alınır. Başqa bir flakanda sadəcə olaraq heptan götürürük. Heptanı buxarlandırdıqda isə görürük ki, 20-25-30 dərəcədə qızdırdıqdan sonra görürük ki, neft buxarlanmağa başlayır.
Neft buxarlandırdıqda da bayaq dediyimiz kimi müxtəlif fəsadlar yaradılır. Bu isə onlardan biri də maddi cəhətdən və yaxud ekoloji cəhətdən çoxlu problemlər yaradır. Daha sonra bizdə bu prosesimi göstərən bir cədval var. Bizdə temperatur artdıqca buxarlanma sürəti artır və buxarlanma sürəti artdıqca da reagentin effektliyi də daha da çoxalır. Biz neftin buxarlanmasının qarşısını almaq üçün bir çox maddələrdən istifadə edə bilərik və biz müqayisə olaraq burada iki maddəni götürmüşük ki, hansı daha çox effektlikdir. Biz birinci maddə olaraq sintetik lateks maddəsini götürmüşük və burada da faizlər verilibdir. Bu faizlər, yəni o deməkdir ki, neçə faiz buxarlanmanın qarşısını alır. Amma biz ikinci maddə olaraq daha da tədqiqatlarımızı genişlətdikdən sonra biz müəyyən etdik ki, butadien strokalçikunun tolor ilə məhlulu daha əlverişlidir. Çünki onun faizləri, yəni burada da gördüyünüz kimi daha çoxdur. 78, 79 və 80 faizlər, yəni bu daha çox faizlə buxarlamanın qarşısını alır. Maddələrdən başqa neftin buxarlamasının qarşısını alan maddələr var? Bir çox maddələr var, amma burada ən əlverişlilər və bizə ən əl çatanlar bunlardır. Dostlar, təqdim elədiyiniz maraqlı təcrübələrə görə sizə təşəkkür edirik. Siz sağ olun ki, bizi dinlədiyiniz və ümid edirik ki, bizim bu tədqiqatımız sizin üçün faydalı olmuşdur. Sağ olun. Sağ olun. Biz bugün müasir texnologiya vasitəsilə iqlim dəyişikliyini yaratdığı problemləri və onların həllərini müşahidə etdik. Uğura yol açan növbəti verilişlərimizdə görüşənə dək. Sağ olun. Sağ olun. Bugünkü təcrübələr göstərir ki, uşaqlar təbiət və ekologiya üçün çox narahatdırlar. Ona görə də həm öz həmyaşıdlarını təbiəti qorumağa dəvət etdilər, həm də ekoloji problemlərin azalmasında həll yolu kimi icra olunan layihələri daha asan yolla öz həmyaşıdları ilə paylaşdılar. Məhz buna görə Azərbaycan Televiziyası komandası adından məktəbli dostlarımıza təşəkkür edirik. Sükanı belə saxlayın, dostlar. İnsanlar təhsil üçün yox, təhsil insanlar üçündür və o, insanların konkret ehtiyaclarına uyğunlaşdırılmalıdır. Əbu Türkan.